gün elə bil ki başqa haldayam. O gün mənə dəyməyin üzülmüşüm. Bu 11 il necə gəldi getdisə, elə bil dünən məktəbə gəlmişəm. Düşür ya da o şirin bəhanələr, məllimə gündəliyim evdə qalır. Dərsə girməmək sonra daha nələr, adam utanır indi yadına salır. Elə bir imkan olaydı əldə ki, qaytaraydım geri məktəbillərin. Tutub əlmi mənə yazma böylədən, onu əllimin öpəydim əllərin. İlk dərsə gedən günü ağlamışam, anam gedib gözüm ardınca baxır. Gülürəm indi mən öz saflığıma, elə bilmişəm məni tək buraxır. O son zəng çaldı, bizi bizdən ayırıb aldı. Beləcə xatirələr qaldı, boş sinif otaqlarında. Uşaqlıq bitdi, o gözəl günlərimiz getdi. Son dəfə səs küyümüz itdi, koridor bucaqlarında.